Ne garantin rejimini pozsa, ne gelse söyledi. Sus olma hoca edirəm. Ara. Sahiyyə. İzacı alıbsam. Yox. 81-03'e göndermişsem mesaj. Ha? Vatandaş. Bura geciyorum. Mən? Oy vatandaşlar. Özünü sərdim elə, hara gedirsiniz? Bura geciyorum. Şəxsiyyət vəsiqəniz üzərinizdədir mi? Markete gelmiştiniz deyirsiniz. Ne marki? Haradan gelirsiniz? Mamamgildən gəldim, ne marki? İcazı almışsınız mı? Mesaj göndermişsiniz mi? Bacan telefonum yoxdur. 81-03'sə mesaj göndermelisiniz. Mənim telefonum yoxdur, axı mən nəyinə göndərim? Evinizdə kimsə telefonu yoxdur, onun qonşunun telefonu yoxdur, xahiş eləyəsən. Niyə qarantin rejimini pozursunuz? Bağışlayın bir də pozma. Allah bağışlasın, özünü təqdim edin. Xeyr, olmaz, icazı yoxdur. Qarantin rejimini pozmuşsunuz, sizə cərimə yazacağıq. Ay sən nə danışırsan, mənim üçün qəpik alacağım. Onda niyə evimizdə oturmursunuz? Bağışla bilmədim. Mən bilmirəm. Biz bir şeydən üzləşirik, üzr hesab eləyin də yanım. Mən maşından öldüm, onun gülü gəlmişəm. Qorxdu, məsəl üçün sigaretli bu kişilərin tələbatı evimizin... Bax hanım, icazı alın. Çıxın da icazə əsasında marketə. 2 rəqəmini yazıb 81-03'e göndərin. 2 saatda gedin gəlin. Telefonumuz yoxdur, onu da yəni eləyə bilərik. Amma üzr hesab eləyin. Yəni belə şey olmaz da burada nə var ki? Evinizdə oturun. Bir ay evdə saxlayıb nə verir ki elə məndən bir onu alır. Mənim olacağım yox. Dövlətimiz sağ olsun. Sizlərə, işsizlərə yazın göndərin, qeydiyyatdan keçin. Saytda. Mən yetim adamı şəhid bağışlayıb. Sosial.az saytına. Şəhid bağışlayıb. Niyə gəlin toxunmuyor? Elə bak bizdə şəhid aləsi. Şəhid aləsi. Allah rəhmət eləsin. Ölənlərinə rəhmət. O demək deyil ki, qanunları pozasınız. Biz mən pozmuyum. Cənab prezident sizlərə pul ayırıb. İşsizlərə pul ayırıb. Ay yalan söz. 190 manat bir dəfəlik yardım. Göndərin də sosial.az saytından qeydiyyatdan keçin xanım. 2 ay sizə bir dəfəlik 190 manat hər ailə başına pul veriləcək. Dövlətimiz... Mən ödəyirəm o 190 manat. Elə 10-30 manat oldu. Bədə eləməldi bu? Devlət geri öldü ana. Yaşa. Bax sözümüz. Düzgün söhbət eləmişsiniz. Yox, ey razılaşıram. Bax bu cürdə verəcəm kanalda. Markete gəlmişsiniz. Özünüzü təqdim edin. İcazə almışsınız mı? Markətə gəlmək üçün qərargahın yaratdığı qaynar xətt var. 81-03'e mesaj göndərməlisiniz. 2 rəqəmini yazın. Kənd arasıdır? Bəli, bəli, kənd arası. Burada qalmaq üçün. Markətə gəldiyinizə görə siz icazə almalıydınız. Xanım, özünüzü təqdim edin. Valla bilmədik, bağışlayın. Allah bağışlasın. Xahiş edirəm, qarantin rejimini pozmayın, evinizə gedin. Allah bağışlasın. Bilirsiniz də, qərargahın verdiyi qanun məsələn, yap yerlərində belə qırılmaq olmaz. Qanun verilmişindən əlaqəli. Biz də maniyyət olaraq keçirdik. Qarantin rejimini pozan dəfələr. Eyni zamanda yas yerlərində, üzül yerlərində bu qədər insan yığılmamalı. Bilirik, kəs sənətini. Qadınlar da... Kəs sənətini də məlumat vermişik, qərabiyyə də məlumat vermişik. Gəlmişlər, onlar da gəlmişlər. Nə vaxt gəlmiş? Dünən də gəlmişdi, dün də gəlmişdi. Dün gəlmişdi. Bələ, nə vaxt? Mağazada. Nə vaxt ki, bir qədər? Yəni, xala, koronavirusundan əlaqəli yas yerlərində belə insan yığılmamalıdır. Neçə nəfər var? Sizin sağlamlığınız... 10 nəfər yoxdur. Yox, yox, 15 nəfərdən artıqdır. 15 nəfər ola bilər. Sənki müəllim, 15 nəfərdən artıq olmamalı. Nətəcə olmayındası olaraq ki? Bu da birbaşa icra nümayəndələri nəzarət eləməlidir. Eğer yerdən icra nümayəndəsi sizdə mi yapmalıdır? Bu gün gəlmişsinizmi? Deyirəm, 50 nəfər burada adam yığılır. Gəlib, dana, gəlib də gəlib. 50-60 nəfər deyirəm, adam yığılır burada. Sən elə danışsan ki, elə bil ki, damat qoyun deyil. Yaxşı, mənim bir canaq bahçəyə məlumat verirəm. A, ver, bahçəyə verim, sən kimə verirsən? Yox, yox, yaxşı. Yox, yox, yox. Mənim bir canaq bahçəyə məlumat verirəm. Xanım, olmaz. Sizin ölümünüz düşmürmü? Allah rəhmət eləsin, demirəm, öləyəcəm. Xalar, qanun var, qayda var. Bacım, sizin sağlamlığınız üçün, sizə görədir. Allah eləməsin, bəlkə... Bəli, bəli, bəli.
Bəlkə Allah eləməsin. Elə bir şəxsin koronavirusu, pandemiyası var ki, bəlkə sizlərə yayılacaq. Bu dövlətimiz də sizlər üçün qərar verir. Deyir yayılmasın da. Bu da ki, hamısı öldürür. Mən səni başa düşürəm, hamı başa düşür. Biz də onu istəyirik. Yığılmayaq. Gəlmişik, hamımız özümüzün üçün. Əmir qızıdır. Bir dəqiqə mənim icra hakimiyyətinə əlaqə saldım. Qadam, havasdan çıxırsan. Sən bilsən mən kiməm? Yox. Bilmirsən, mən milli qəhrəmanı bağışlayam, bağışçının yanına özüm gedərəm. Allah rəhmət eləsin. Soğuş günah. O demək deyil ki, siz qanun qaydalara riayət eləmişsiniz. Mən başa düşürəm, ölümüzü biz 20 nəfərdən də götürməyək. Xeyr, 15 nəfərdən artıq olmamalıdır, bəli. Hə, yaxşı oldu deyim. Salam eləyəşim, məlum. Cərimə yazanda ki, mənim adım yoxdur. Deməli, mən Şəmkir rayon Ağlabaşı kəndindəyəm. Bir hüzur yeri var. Ümumiyyətlə, monitoru qaparıram küçələrdə. Haradasa bir 100 nəfər adam çəkmişəm küçələrdə. Qarantin rejimini pozublar ciddi şəkildə. Eyni zamanda bir yas mərasim var, bugünkidir. İcra nümayəndəsinə zəng edirəm, bir 60 kişili arvadı, 60-70 nəfər adam var. Bizə dəqiqə, 60-70 nəfər adam var, bizə dəqiqə. Xala, bir dəqiqə də telefonla danışıram. 60-70 nəfər adam var, İcra nümayəndəsinə zəng vururam, deyə mən nağarım ki, camı dursun götürməsin. Neçə nəfərdən artıq olmamalıdı, məlum? Bəli, bəli, dünən dəfn olub, bugünkidir, arvadı kişili hesablasan. Ay qatan qalsın, ay başımın, may oğul, xalan qatan qalsın, nəzir 60-70 adam var, qatan qalsın. Xeyr qardaşım, kişilə arvadı, Allahımız and olsun, 60 nəfər adam var, saymış anda. İcranın mayəndəsi deyir ki, mən nağarım, gözün oradasan da. Oldu, mən də buradayım, gözləyirəm, davay. Allah rəhmət eləsin. Qanuna qalsa, vallah qanun pozursunuz. Ölü, öləndən ölü günlə. Hörmət eləmsin. Canımız qurbandır. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. O demək deyil ki, sizlər üçün, sağlamlığınız üçün qoyubda, qərargahın gördüyü qərarı pozursunuz. Ay xanım, öldü. Ölü, üzr istəyirəm də. Rəhmət, Allah rəhmət eləsin, öldü. Ölən günü 3-4-7 olmamalıdır. Heç kim ailə üzvlərindən başqa, öz ailə üzvlərindən başqa heç kəs olmamalıdır. Siz niyə 60-70 nəfər yığınız? O da kim bu? Siz ev yazsınız. Yaxşı, xaş eləm belə danışmayaqdan əm. Yaxşı, görmə belə. Xaş eləm belə danışmayaqdan əm. Mən bəzən budur da, mən də sizləri marifləndirəm. Sənə başa düşürük, deyəm. Niyə belə səs danışırsınız əm? Qanun var ki, mən qanunlara tabi həm. Şəhid, Allah rəhmət eləsin, qəni-qəni bizlərdən üçün şəhid olub, bizlərə görə şəhid olub. O demək deyil ki, şəhidin adından su istifadə edəcəksən. Odakiların hamısı özümüzün üçün. Özüm ola bilməz, ola bilməz. Ay, qorla, qovum, qovum. Bilirəm, qovum, deyil, ola bilməz. Ailə üzvlərindən başqa, ölü basırlarından sonra, dəfn olunan sonra, heç kəs ola bilməz. Qanun var, qayda var. Siz mücəlli bu qədər qanunlar pozsuz olmaz axı. Məsələ, oldu, xayiş eləyirəm, xayiş eləmişsiniz də məşğul olun, indi gəlirik. İcra hakimiyyətindən gəlirik, xanım da indi gəlsin, təqdim eləyək ki, mən şəhid başlayam, görün bana nə qarışsınız, indi gəlirlər. Ay, bax, deyək. Qadın alalım, nə? Qadın görmə, yox, adamız adalma qardaş. Adamı heç olmasa şirin dil, şirin dil çox gözəl şeydir. Düşüncəlim bir istəfəm, çayçı, sağ ol. Başladı, mənə düşman oldu, onunla çanzalı versin. Mənim üçün qanun, qanundur. Hər kəsdən önlü. Mənim, Allahım zand olsun, öz ölüm ölsəm, mən orada görsəm ki, məsəl üçün, ailə üzvlərindən
başka. Digə kimləsə yığılıb. Mən sənə razıyam. Hamı razıdır. Bu da hamı. Hamı tanışdı. Yox, bu kişi qanun qaydası. Burada gör nə deyir. Bu da var. Hamısı əmi qızı, xala qızı, əmi oğlu, dayı oğlu, əmi nəvəsi. Yenə deyirəm, qanun cəhətdən olmaz. Dünən öləndə basıranda axşam idi, basıranda saat 4 idi. İşləmir. Kataloğu bir en uzun oldu 20 nəfərdən artıq adam yox idi. Hamı özü gələn də hamısı varıb gedirdi. Elə də olmadı. Dəfindən sonra heç kim gəlmədi. Ailə üzvləri sadəcə 3 nəfər. Neçə ailə üzvləri var? Neçə ailə üzvləri var özlərinin? Qudasıdır, özüdür, bacıdır. 3 nəfər olmalıdır, fiyo. Yəni mən içəridəki adamlar biz indi hamı görürəm. Qapıdakılarımı? Qapıdakıların hamısı özümüzünkülərdir. Hamı özümüzün. Olmaz. Bir dənə belə çəkib soru dəyişdiniz ki eşin yok idi, özü yalanla deyirdi, şer atıldı. Bakın benim adıma yazdı, böyle yazdı beni, eşti, kız görürüm. Ne çektin, ben kimin adından istifade edirim bütününü? Sen deysen şehidin adından istifade edin. İki dakikadan bir şehidin adını çektin. Yaxşı edirim, o benim kardeşimdir, ben ne istedim, eleyebilirim. Sen hürmet elemedin onu, yalanın deme canım kurban, hürmet elemedin. Hürmet elesin, çıkıp gederdin. Benim için, kanun, kanundur. Kanun herkesten. Ay, kimde kanun yoktur, ben görmemişim. Yok, gönlüm. Bir gelip canımı yapmayalım. O gelsin, gelsin. Ömürüm, zahmete erkek için yerinden yardım hanı, pul hanı, kanun, kanun, kanun da yardım ağırır sizlere, işsizlere. Ne ağırır, hanı. Hava verilecek, ölenden sonra acınlar. Verilecek. Hava. Bizde yoktu. Sesinizi kaldırmayın. Şemkirde yoktu. Ağzından danışma. Buradan danış. Bu ne özü yalandan? Babalarımız çörek çapırıyor yine. Şurada bak, şöyle istifade edeyim. Beş tane ayıp adam var, birinin bir tane işi yoktu. Ondan danış, o kanundan danış, o kanundan danışırsan sen. Acil atıp müracaat edin. Ha, helalettir, telefonlar bağlanır. Kanundan kayda var. Bunların ne kültür? Ne kanun? Kanun demesin, kanun demesin, gitsin. Tüm kanunları ver. O telefonu işte ya burayı. Kimi çeksin, neyse, mən çekin. Mən çek. Mən çek yapar rayona. Ben sana cevap veririm o rayondakilere. Zahmet olsun, götürmez 20-30 nəfərdən, 60-70 nəfərdən. Oğlumu dünən götürdüğünden Allah rahmet eylesin. Azərbaycan qanunu qaydasını bilmirsən? Bilirəm, yaxşı bilirəm. Bildiyimə görə də deyirəm olmaz. Bugün yığılma olmaz. Mən də bilirəm olmaz. Sadəcə 3 nəfər ailə üzvüsü olmalıdır. 3 nəfər. Kimdən istədin? Qoy gəlsin. Qoy gəlsin görürüm. Mən onunla buldum. Rövşəm əlim tanıyırsan. Hep çok adamızdan tanıyorum. Evvelsin biraz çaşıktı nasıl? Niko direkt kim çaşır? Sen. Ben hiç vakit çaşmıyorum kardeş. Görsen mi? Ben düzgün sebep değilim sen. Ben hiç vakit çaşmıyorum. Özüm de ben yapsam. Yaram şerefsiz mi kimden sapul istemiş? Ağır şey olsa, ağır şey olsa hiç ben kardeş, kanun ve kayda var. Özü bildim ey yas yedi. Yas yerinde de koronavirüsün yayılmaması için kanun tertip edilir. Sen ne böyle danışsın? He, adam yığılmıyor. Adam ben yığılmıyor burada. Değer 100 tane adam oldu burada. 100 adam var idi. 100 adam var idi. Yok. Hayır abi. Ben senden pul istemişim. Kimden pul istedim? Ben istedim. Ben götürdüm. Zavu buraya götürdüm. Kime dedi? Ben senden pul istedim. Buraya ne gelip sen? Tamam. Ben takdir. Hüseyin, ben kanunu... Ölü yerden mi gelsin? Yok. Ha, bize de kadar, bize de kadar. Dillen bana dille. Ya gidip kanunu göster. Ha, bize de kadar, bize de kadar. Dillen bana dille. Bana bize de kadar. Yok, hem maksadım. Sen neye gelip sen? Benim ağzımdan sana pul. Hadi. Sen neye gelip, ha, sen neye gelip. Ben sen neye gelip. İstedim. Şahsiyetin anı. Şahsiyetin anı. Bak, icazə kağızını çıxart, tamam, icazə kağızını çıxart. Ay, bizə dəqiqədən, nə? Ay, bizə dəqiqədən. Ay, bundan məndə də var, gev gətirəcəm deyək. Ay, bizə dəqiqədən. Ay, qardaş, qadanam sən? Sən nəyə gəlibsən? Mən jurnalistəm, mənim hüquqlarım var ki, qardaş, qanun olur. Ay, hörsədən çıxartmadan, mən səndən adam kimi danışam. Allah gör, nə deyəm, mənə deyək. Yox, Allah. Allah, mənim bizə dəqiqədən. Sağlamlıq şansınız var. Sizin Bakıda İcra Şöbətində sağlam çağınız var. Ağlamıram hep. Bunlar çox adamlar da bunlar. Bakıdan yollayır. Ana. Daha da olmalıdır. Çapçılar olmalıdır. Ne olur bana? Zahmet olur yerim. Mən ona insan kimi dedim yanıma. Daxılıdır.
Heç nəyiniz yoxdur sizin. Doqquzunu silib boğur. Familiyanı götürmüşəm. Bundan məndə də var. Səndən danışaq. Səs götür. Lazım deyil, bundan məndə də var. Bax ondan məndə də var. İndi sizin buna görə qarba. Sənin bu söyüncün, sən baxa başa gələcək. Ay, nətər baxa başa gələcək? Sənə? Yox, yox, o başqa. Bu axışım belə, axışım belə bu başqa. Sənə? Bu başqa. Mənə, nə başqa? Mənə təbqin eləmək. Onlar gəlmişəm. Subut eləsin ki, mən ondan pul istəyəm. Qardaş, subut eləsin ki, mən ondan pul istəyəm. Sən istədin, mən də cavab deyirəm, axışım mənə. Ay, qardaş, nə qədər subut elə? Yalancı şərəfsizdir, subut elə. Yalancı qeyrətsizdir, mən sənə pul istəyəm. Bura gəlibsən. Yalancı, heç olansa, bir də tükürüm. Yəki olansa, yaxşı, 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 işinizi ağırlaşdırsınız. Ayqa, axşam. Allahımda and olsun deyirəm, hələ səbrimi dinləyirəm. Ayqa. Dedim ged orada. Bir dəqiqə qulaq as sənə, bir dəqiqə. Yox ey qardaş, yox ey, hər şeyin öz yeri var. Məni öldürürsünüz. Ay, başa düşmür. Mən yığılıb məni qızışdırıb, camatı qızışdırıb nə üstünə salsan? Ay, içincisən. Yox, niyə məni təhqir edirsən? Pul istəyirsən zaman. Yalancını yenə deyirəm, qeyrətsiz, şərəfsiz, ləyaqətsizdir. Mənim ağzımdan pul söhbət çıxır. Orada məni gözləyirdi pula görə. Yalancının Allah bəlasını versin. Bir də versin. Nətər üzə duran adamsan, nətər üzə duran adamsanmış, hə? O, zeyir ki, mən filan kəsəm, deyirsən, suyunu istifadə edirsən. Mən sana insan kimi, bir bacın kimi dedim ki, mən milli qəhrəman başlayam. Ayqa, nə bacım, mənim anam da, dədəm də Allah eləməsin, məsəl üçün, ölsə, bir nəfər qoymaram qapıya. Qoyma, ölməsin, olsun qanı, mən sana dedim, sən mənə hürmət eləmədim. Amma sənlə ayrıca danışacağım. Sən balamızdan sənə yedirdəcəm o sözü. Bir sənə o sözümü sənə yedirdəcəm. Sən desən ki, suyun istifadə eləyir. Suyu istifadə elədim də, dedim şəhidin anasıyam, get nə ayrıca. Anasıyam dedim, bacısıyam. Nə dəxil olur, suyu istifadə eləyir. Bunu deməkdir. Suyun istifadə mənim sən dincəldəcəm. Sən get özünə iştah. Hər bir şey, səsin burada var. Allahın da olsun, sən qabağa başa gələcək. Gör nə ilə qorxu. Kimi kimlə qorxu. Ha, sən gör. Kimi kimlə, nə ilə qorxu. Kişi döysən mən. Mən biləm, dən ona nağar. Sən kişi duysan? Mən biləm, ona nağar. Ona sən eşiyi bilmirəm yəni. Sən kişi duysan? Kişi, qabaq-qabaqda qalq danışar, sözünü deyər. Mən indi biləm, nağaracaq. Gəl, gəl. Sən ona heç bir şey eləyəməzsən, nağaracaqsan? Heç nə, görəcəm da məlumatın olacaq ki, mən ona nağarmışam. İtin oğluyam, onu zəll eləyəcəm. Məni tanımır o hələ. Sənin xahişini kim eləsə, itin oğluyam səni bıraxsam. Bax, Qudrat müəllim də özü eşidir. İcra nümayəndəsi, təsdiq elədiyiniz, təyin elədiyiniz icra nümayəndəsi mənə deyir. O sözü mən yedirdəcəm buna. Bax, bu dəqiqə, bax, həmən burada, bax, bir belə adam var burada. Gəlib mənə sərt şəkildə tənqid eləyir, təhqir eləyir ki, burada adam var. Mənim gözüm kördür. Nə danışsan, hep tüm dünyanın ayağını qaldıracam, qayıl qayını. Balalarımın canı bu. Qudrat müəllim, ya Allah buna verəcək ya mənə. Eşitdinmi? Ya Allah buna verəcək ya mən bütün əlaqələrimdən istifadə edəcəm. Ya bunu özünüzlə qazat eləyin. Vay. Kim ağlıq? Mən özəl qəzetəm, özəl rəhbərəm. Mən bəli. Özəlsən. Bəli. Qaynar xəttə zəng edəcəm bağını. Get, get, zəng elə. Hansı qaynar xəttə? Hansı qaynar xəttə? Haran qaynar? Telefonla danış. Əcəb işinlə məşğul ol. Əcəb işinlə məşğul ol. Dəyərli adım Elşəndir. Deyirəm əcəb. Deyirəm get işinlə məşğul ol. Məni döysünüz ha? Gəl, gəl. Ha lazım. Baxın, məni döysünüz. Əziz tamaşaçılar, görürsünüz, mənə hücum edirlər. Baxın. Baxın. Sən də